Dostlar salam, hər vaxtınız xeyir. Bunu biz de yol gedirəm. Yəni o qədər də münasib deyiləm çəkiliş üçün, amma yenə də demək özümə borc bilirəm. Deməli bildiyiniz kimi Qubanın icra başı Ziyəddin Əliyev məni xüsusi ittiham qaydasında verib məhkəməyə. İddiası budur ki, mən verdiyim, onun barəsində təqdim elədiyim materiallar öhdandır. Amma burada dava nə məsələdir? Deməli, burada uşaqlar, dava nə məsələdir? Bu adamlar əla bilirlər ki, mən öhdan atmamışam. Çünki dünən məhkəmənin qabağında həmin o siyahılarla bağlı, ümumiyyətlə mənim yazdıqlarımla bağlı şahidlər filan hamısı var idi. Amma məhkəməni bunlar nə oyun çıxardılar? Deməli, qapalı iclas keçirirlər, açıq məhkəmə iclası adı ilə. Və ortaya qoyublar ki, güya bəhanə edirlər pandemiya. Deməli, bizdən qabaq 50 dənə 50 dənə indi yalan olmasın. Axı bir 2-3 dənə də proses olub. Hamısında da cəmaat oturub. 20 nəfər, 10 nəfər, 15 nəfər. Amma bizə gəlib çatanda bu hörmətli Xıdır müəllimin sifarişidir. Daha doğrusu Xıdıra da bunu sifariş ediblər. Artıq hər şeyi bilirəm. Kim kimə deyib, kim necə deyib, niyə deyib, burada məsələ nədən gedir. İndi onu sizə açıqlamaq istəyirəm. Qoy bilsinlər ki, mən belə qoyun deyiləm. Heç vaxtda kütlə də deyiləm. Gözəl bilirəm bunların içini salatmayın. Deməli, burada məhkəmədə özləri gözəl bilir ki, məndə faktlar da var, məndə sübutlar da var və bunların mənə 147-ni yapışdırılması mümkün şey deyil, çünki mən heç vaxtı bu yaşıma qədər heç kəsə böhtan atmamışam. Məsələ nədir, dostlar? Bunlar istəyirlər ki, hər artistliyi, hər oyunu çıxarıb məni bölgədə olan yeganə müstəqil jurnalistəm də başqa cür ala bilmədilər, başqa cür fırlada bilmədilər və tək bu işdə deyil, mənim bir neçə araşdırmam var. Bunlar, ümumiyyətlə, bunların marağındakı odur ki, bütün 5 rayonun icra başçısının marağında odur ki, Cəmil Məmmədli böhtandan heç olmasa 1000 manat, ya bilim, simvolik olaraq 5 manat və yaxud da nə bilim o islah işi filan ora bura xətyabı belə nəsə bir dənə tutsunlar ki, əllərində məhkəmə qərarı olsun ki, bundan sonraki araşdırmalarımda da, təqdim eləyəndə də, səs-küy də çıxanda qoy desinlər ki, elə də öyle, bunun filan vaxtı böhtan atıb da. Yəni, bir dəfə eləyibsə, həmişə eləyər. Bütün bu oyunun elə bil başı bu məsələdir. Bunların dərdi, davası mənə böhtan yapışır və burada bir neçə güllə ilə, elə bir güllə ilə bir neçə dovşan vururlar. Birincisi korrupsiya yaparıb təqdim eləyəcəklər ki, sənədlər bələdiyə elədir, oradakı işləri qalacaq. İkincisi, bir ömür Cəmildən canları rahat olacaq ki, yəni bitdi də məsələ, Cəmil deyə şər atmışdır. Öz qeyrətləri çatıb, əl bastıqları konstitusiyayla, qanunla məhkəmə apara bilmirlər, əkişi. Gətirginə bura, mən heç nə tələb eləmirəm. Bəlkə mən şər atmışam həqiqətən də, qoy gəlsin, media otursun. Qoy gəlsin, otursunlar belə və təqdim burada məhkəmə geçsin də, proses geçsin. Məndən soruşsunlar da, köpon adamı, bunu yazmışsan, niyə yazmışsan? Mən də deyim ki, bir dəqiqə gözlə. A, filan kəs, dur danış, filan kəs, dur danış, filan kəs, dur danış. Bu adamların planı. A, Rusiyada olan adamı 10 ildir Qubaya gəlmir. O adamın 3 aylıq adını yazıb pul uğurlayan adam. Durub indi gəlib burada, ayıb deyə, ayıbdır. Bölgədə bir dənə, indi məndən qalmışsınız da, hə, kəsilə bilmirsiniz, hə? Belə göyə də çıxsınız, Allah şahiddir. Mən birisi o böhtan, möhtan filan şeyləri sırf Allahdan qorxub eləmirəm. Qanun filan mənim o, yəni ki, o ikinci pakaliniyada gəlir mənsin. Allahdan qorxuyum ki, heç kəsin eləmədiyini özünə şər atmayayım. Ancaq ikincisi, tutaq ki, siz Cəmili belə elədiniz, hə? Güya mənim əlimdən, güya mənim dostlarım yoxdur, güya mənim bu tanış saytlar yoxdur. Onsuz da hər əməlimizi bir abur eləyəcəm. Və indi, məsələn, bu vaxtaya qədər ağır, abur, belə şeylər biraz
gözlüyürdükse, bundan sonra bütün diyelim de attığımızdan yattığımıza kadar hamsının kimin ne kadırları var, kimin neyi var, onsuz da ayıp dövüş istesin. Maşallah günde bir video siz yayıyorsunuz ki. Bəsdir də, adam kişi olar, ne bileyim, belə dövlət olar ki, oturub o boyda çıxışlar eləyirlər, söz danışırlar. Ara bu nağıldırsa, ömrümüzü xarab eləməyək, başımıza yıxılsın. Biz çıxaq gedək bu xarabadan, siz qalın yiyin dağı dunayı, axırda da bir-birimizi yersiniz. Bəsdir də, meymun kimi, kardeş qanun nə oldu, mənə çatanda qanun işləmir, sənə çatanda qanundur, belə şey olur. Kapalı izlas keçirirsen, elə bil burada manyakın məhkəməsi gedir, neyi gedir, elə şey olur. Gəlsin otursun kardeş, özünüzü arxayında ölsünüz. Gəlsin otursun orada. Nə bilim, jurnalistler, filankas filankas. Mən demirəm ki 10 nəfər, 30 nəfərlik zala 30 nəfəri sal. Deyirəm ki 30 nəfərlik zala 4 dənə jurnalist bırak. Başqa istəmirəm. Dünənlə mən deyirəm ki, möhtərəm hakim, qoy gəlsinlər içəri jurnalistə, çünki mənə istinad eləyib bunu yayıblar və görsünlər, axıra qədər görsünlər ki, mən düz material yaymışam, yoxsa deyir ki, üzr istəyirəm, inşallah zəng gəldi. Deməli, deyirəm ki, qoy gəlsin otursa jurnalistlər yazsınlar, yaysınlar, görsünlər ki, mən düz demişəm, yoxsa yalan. Mənə deyir ki, kənar şəxs olduqları üçün olmaz. Deyirəm, yaxşı, onda atam gəlsin, bir nəfər. Atam ki kənarda öl, mənə, yəni atamdır da. Deyir ki, məqsədə uyğun deyil. Ay, necə adamlarsınız siz? Nətər insanlarsınız? Sözlə danışan kimi, məhkəmə, nə bilim, hüquq, nə bilim, nə, insanlığımız olsun əvvəlcə. Sonra da keçək məhkəməyə. Məhkəməyə, mən gör nə günə qalmışam ki, məhkəməm gedir. Məhkəməmdə danışa bilmirəm. Sosial şəbəkədən müraciət edirəm. Belə şey olar, belə dövlət olar, ha? Belə ölkə olar ki, sən məhkəmədə özünü sübut eləyə bilə-bilə, o birisi qolçamağın, nə bilim, regionçılıq filan belə adamları, gücü, qüvvəsinə görə sən fırlatırsan, bu boyda adamın içində üzümə mıx kimi diyanırsan ki, bu boyda sənədlər filan hamısı, yəni düzgün deyil, bir dənə siz doğrusuz, hə? Qardaş, demişəm, deyirəm də, 15.000 12.000 yaylaq məsələsi. Hal-hazırda sudiya məhkəmə sədri aparır işi Qubanın. Samir Məmmədov, səhv eləmirəmsə familiyası. Hal-hazırda həmin məhkəmədə iş gedir. 12.000 ziyəddin alıb, atıb cəmaata, yaylaq yerinə bir belə şey verib. Elə belə prosto kağız. İkincisini deyirəm ki, 20.000 orada mənə cümlələr vardı, onlara bəhtan deyir də bu. İkincisi deyir ki, sən 20.000-i böhtan atmışsan. 20.000-i sən Alekseyevkadan çıxartıb, sonradan Zərdabiyyə işə qoyduğun Ramin Nəcəfovdan almışsan. Yazıq özünü öldürür. Apar verdə pulun. Üçüncüsü, bu 200 kart məsələsi. 200 adı bir-bir yoxlayın. Adam uğurlayıb, konkret. Ölkə döyürsən, dövlət döyürsən, bir dənə araşdır, çıxart, gör. Mənim çəkdiyim adları, hələ orada Rus vətəndaşı filan demirəm. Mənim çəkdiyim adlardan haradasa 15 nəfər yoxsa 17 nəfərə uca pulunu qaytarıb ki, biraz işini yüngülləşdirsin, amma 200-ə qaytara bilməyəcək. Mümkündür. Bu 200 nəfər gediblər Respublikanın Korrupsiya Qarşı Mübarizə İdarəsində prokurorun adı Rüstəmdir. Onun yanında ərizədə yazıblar və araşdırma nəticəsində məlum olub ki, fotorobotlarla bu pulları çıxartanın biri Faiq Şəfiyevdir, biri komendant Pərviz illər, familiyasını bilmirəm, yadımda da deyil. Bu adamlardır və həmin pullardan da bir dənə Zeynal Nağdaliyevin işıq pulusu ödənilib, bu adı mən bugünə qədər deməmişdim, ancaq indi bugün deyirəm. Ona görə deyirəm ki, gör nələ nə adlar çəkəcəm. Yəni, məcbur eləməyin, hər şeyi bilirik, uşaq da deyilib, qəbizlər də var. Yaxşı bilirsiniz, hardadır, nətərdir, yəni... Zeynal Nağdaliyevin Qubada Olimpiya kompleksinin arxasında o prezident keçəndə görməsin deyənə böyük bir dənə zaborlu ev, bir dənə odur. Böyük bir dənə hasarlı evdir. Həmin o evin işıq pulusu ödənilib. İnanmırlar, araşdırsınlar onda. Yalan deyirəmsə, bir-bir kəlmə və kəlməmə cavab verən başımla. Mənə o qanun kitabı qabağımı qoyub yalandan hədə qorxu gəlmə. Əgər mən orada nahaq olsam, intihar eləyərəm həmin gün.
Mən heç kəsə şər atmamışam. Sadəcə bunlar qəssən mənə böhtan, o damğanı vurmaq istəyirlər. Çünki regionda hamısını pulla alıblar. Daha bir yenə məndə ilişim qalıblar. Ona görə mənə də belə qırmaq istəyirlər ki. Yəni bunların sözünə görə belədir də. Heç vaxt bizi ilə çilingağaz oynama. Çilingağaz oynaya bilməyəcəm, başqa ağaz oynayacağım. Ancaq mən qoyan deyiləm ki, gəlib burada hökumət qulluğunda belə dövlət qulluqçusu kimi oturub, buranı tarimar eləyib, qaçıb da gedəsən və özün də yiyəsən bunu rahat. Kimliyindən asılı olmayaraq, heç birinə qoymayacağım. Heç birinə, canım nə qədər üstümdə deyib, dirəşəcəm axıra qədər. Bir canım var, vurun öldürün. Belə əgər iddialısısa, vurun öldürün. 800 min atmamısan yaşaya, faytona. 10 min dollar da, Aksu'da 10 min dolları Moyka'da işleyen oğlanı öldürmüşler. Ona göre tez pozulur. Deməli, kardeş, bütün bu proses, bak bunun başındadır. Ki, Cəmilə, təcili olarak, neyin ki bu ziyəddin məsələsi, o biri 5 icra başçısı da, bir neçə şeylərdən qorxurlar. Burada mənə qarşı birləşiblər, bir deyən o böhtan məsələsində ki, onu mənə yapışdırsalar, bunların canı dincələcək. Çünki burada o araşdırılıb, o üstü açılıb, qatili tutulmayan o Nəzimə xanımın qətli var. Ondan sonra başqa-başqa işlər var, ya çox işlər var. Və bu dələduzda oturduğu stulunda belə arxan olub, belə dələduzluq eləyənlər. İndi bugün bunları istəyirlər ki, mənə bir deyən ad yapışdırsınlar ki, böhtan və onunla da məsələ bitsin. So, bundan sonra mən nə yazacamsa, deyəcəklər ki, belə yuxarılar bunlardan soruşanda gətirib qoyub deyəcəklər ki, bu bir dəfə də böhtan atıb, yəni bunda var bu xasiyyət. Bütün dava bunun başındadır, bu erməni hiləsidir də. Ermənilər bizi Qarabağda o dövrdən bu dövrə. Necə alladı bunlar? Belə də, yəni biz olmuşuq üzü yumuşaq, açmışıq qapımızı, gəlib girib evimizin içində şıllaq atıb, sonra da bizim qanımızı tökürlər. İndi qan tökmək məsələsi belə o cür deyil, belədir, mənəvi yolla. Uşaqlar, bütün məhkəmənin, bütün bu hoqqanın başı bu imiş. Mən də oturub fikirləşirəm neçə vaxtı, nə qədər ağıllı adamlarla məsləhətləşmişəm ki, bu adam yaxşı, heç kəs bilmir, özü bilir axı siyahını. O siyahını özü bilir axı, özü uğurlayıb oradan. Yəni, özü bildiyi siyahı ilə mən necə məhkəməyə verir, sən demə, mən bu boyda işlərdən sıxı-sıxı sadə lövlük eləyirəm. Necə yəni, məhkəmə kimdir ki? Bir sudiyə kimdir ki, Ziyəddin Əliyevə sözsün? Ziyəddinə söz deməyi demirəm, bir sudiyə kimdir ki, o işi düz aparsın, əgər ona Ziyəddin Əliyev və yaxud onun himayədarı filan kəslər deyirlərsə ki, bu belə olmalıdır. Baxın, ilişib qalmışıq orada. Yəni, bütün proses buradadır. Bunların oyunu, bütün o hoqqalar, nə bilim, ara çaşbaş qalmışıq, 50 adam oturub kiləşir ki, bunu daha hansı ağılla bunu eləyiblər. Amma sən demə, ağıl budur, ağıl da öyle bu. Bicdikdir. Və demirəm, o xislətlərində hiləgərlik var bunun. Bu hilə ilə mənə ortaya soxur, mənə böhtanla mənə tutmaq məsələsi yoxdur. Tutmaq da öl, bunlar mənə tutduran da öllər. Bunlara lazımdır ki, Cəmilin adının qabağına böhtan yazılsın bir dənə. Laf olsun 1 manat simvali, 5 manat. Necəsə məhkumluq yaransın böhtanla. Başa siz o təhqir vecinə də öl onun. Mən də deyirəm, təhqir maddəsinə görə 6 ay işlə göstərir, ən ağır cəzasını ver mənə, amma mənə o birisi, o 147 mənə oturmur. 148-i bəlkə biraz indi əl-üzzətli hökumət, oyun çıxartıb mənim boynuma qoya bilərsiniz. 147-ni mənə otuzdurma, 147 mənə düşmür adamın şərəfi olaraq ki, iki idarədə iş gedirik, bu boyda orqanları allatmaq olar. Biri Korrupsiya İdarəsi, biri də Quba Rayon Məhkəməsi. Necə olur ki, bu orada gedən işləri bir dənə də xasmazlaşırlar ki, yox, böhtandır. Belə şey, belə, nə bilim, ani şey olar, əzəb ağıl dəryalarıdır. Belə müsibət olar ki, sən bir dənə iş Qubada gedə-gedə, bir dənə də iş şeydə, korrupsiyada gedə-gedə, gətirib xasmazda o işi dilə gətirən adamı böhtanla, xüsus iddiamdan verəsən məhkəməyə. Və məhkəməni deyilsən, nə edirlər ona qafalı, belə şey olur. Olursa, deməli, əgər bu qədər şey olursa, mənim həyatım jurnalistikada keçib, mənim bütün ömrüm, saçlarım burada ağarıb. Və məni bütün cəmaat da tanıyır.
heç vaxtı bir təmənna, heç vaxtı bir nəsə güdüb, heç vaxtı o həyasız şeylər eləməmişəm, heç vaxt. Allah şahiddir və cəmaatım şahiddir mənim. Bir nəfərdən gəlib soruşa bilərsiniz ki, bu nə nədir? Başa düşdünüz? Amma bunlar mənim həyatımla oynayacaqsa, nəticə ağır olacaq, pis olacaq, çox pis olacaq. Demirəm, mən xoşbəxt olacam. Başa düşdünüz? Amma çox pis olacaq. Çox pis olacaq. Və mən bu, həm də mənim bir belə dünya görüşümə görə belə görürəm. Qardaş, həqiqətən bunların axırı yoxdur. Çünki buradan bura, əgər bir evin içində, bir otağın birindən səni də aldatırlarsa, bunun axırı yoxdur. Gəlib əgər hər şeydən qutardın, tərəfkeş, nə bilim, bu xalifət, o birisi, bu birisi, hamısına damlaya damlaya getdin, haqqına nə haqqına kimi gəldi şərliyə, eləyə, gəlibsən ucu müstəqil, heç bir siyasi iddiam yoxdur da mən. Mən ancaq müstəqil jurnalist qanam məşğulam. Bütün müxalifətlə də, iqtidarın da yəni normal, belə, düz danışan adamla yəni münasibətim var. Gəlib mənə də belə öz adamınızı, bir oğruvuzu qorumaq üçün mənim başıma belə oyunlar açacaqsınızsa, sizin də məndən çəkəcəyiniz var, Allah hamd olsun. Allah şahiddir ki, çəkəcəyiniz var məndən, vallah billah.